Bismillahirrahmanirrahim. Assalamu alaykum, hörmətli görürmənlər. İstiqlal gündəlik xəbərlər proqramımızı görüşünlərini qarşılayırıq. Mən Abdullah Yalğun. Proqramımızda vətənimiz Şərq Türkistan və dünya gün tərtibindəki ən mühim xəbərləri huzurunuza sunumuz. Qənim sizə qıtınlar, ekranımızda olsun. Bu yıl 15 mindən artıq Xitay bayının çət əlgi qaçıdığanlıqı mölçərlənməkdə. Yıqınqı yıllar mabeynidə Xitaydan qaçqan baylar barğan sir köpeyiyatqan bolup, bu yıl çət əlgi qaçıdığan Xitay baylarının 15 mindən aşıdığanlıqı pərəz qılınmaqda. Fransiya Xalqara Radiosunun 5 avqust xəbər qılışca, Xitaydakı siyasi muqumsızlıq və yuqumnun aldını eliş tədbirlərinin təsirində Xitay baylarının Xitaydan köçüb getiş əhvalı barğan sir iğırlaşqan. Xalqaralıq məbləğ seliş köçmənlərə məsləhət veriş şirkətinin sallıq məlumatlarda görüntüləşcə, yıqınqı 5 il içində Hong Kongdan 10 minə yaxın bay köçüb getkən. Bunların yıllıq ötürücü sani qanun tüzüşə qarışdırış hərəkətindən ilgirkigə qarğanda 4.6 hissə köpəyən. Xitayda bolsa bu il əhval texmo iğırlaşqan bolub, mülkərlənişcə bu il içində 15200 bay Xitaydan köçüb getişi mümkün ikən. Bu yerdə gözdə tutulğan alahidi baylar 1 milyon dollar yoki onundan köp köçmə mülkə egə kişilərini göstərdikən. Xalqaralıq məbləğ seliş köçmənlərə məsləhət veriş şirkəti Henley and Partners-nin uçuruğa əsaslanğanda 2017-ci ilə 600 nəfər, 2018-ci ilə 400 nəfər millionerinin Hong Kong'dan köçüb getkənliyi xatırlanğan. Amma tutqunlarını Xitayğa qaytırış qanunuğa qarşı hərəkət partılğan 2019-cu ilə vəziyyəti texmo zor özgürüş bolğan bolub 4500 millioner çət əlgə çıxıb getkən. Xitay virusu yuqumu məzgilidə 1900 millioner Hong Kong'dan ayrılğan bolsa, 2022-ci ilə gəlgəndə əhval davamlıq iğırlaşıb, yəni 2400 millioner köçüb getkən. Buldur Hong Kong sırtqı içib etilgəndən kin köçüb getkən baylarının sani nisbətən azıyıb 500-gə düşkən. Xulasiləgəndə ötkən 5 il içində cəmi 9300 bay köçüb getkən. Yuqurqı səbəblər oxşaşla Xitaydakı baylarının qıç sürətini tizlətkən bolub, məlumatlarda görüntüləşcə ötkən 2 ildə Xitaydan 25 minə yaxın bay çət əlgə qaçqan və bu il yana 15200 bayının çət əlgə qaçıdığanlığı mölçərlənən. Bengal baş ministrinin qaçıb getişi Xitayın planını suğuçlaşdırdı. Bengal baş ministri dövlət içindəki ciddi vəziyyət səbəblik istifa verib qaçıb getkən bolub, bu özgürüş Xitayın atılmış bir bəlbağ bir yol sodi planına təsir yetküzüdükən. Amerika vazının bu axtiki xəbərdə bildirilişcə, Bengal baş ministri Şeyh Hasina 5 avqust kütülməgən tariqədə istifa bərgən və Hindistanğa qaçqan bolub, Quruqluq armiya ştab başlığı Vakar Uz zaman televiziya nutqıda vaqtlıq hökumət qurulğanlığını jakarlığan. 2 həftə ilgiri bu dövlətdə yüz bərgən zor köləmlik narazılıq namayışları da təxminən 300 adam hayatıdan ayrılğan idi. 15 ildən buyan hakimiyyət beşidə oltırıvatqan Hasinanın istifa verib dövlətin qaçıb getişigi səbəb bolğan bir qatar vəqələr bar bolub, dəsləbdə hökumətnin ammevi xizmət orullarıdakı vəzifə təqsimləş tüzümünü özgərtişini tələb qılğan kən köləmlik oquqçular namayışlarından başlanğan. Dəsləbdəki tinç namayış tizli kontrolluqdan çıxıb, namayışçılar bilən bexəterlik küçləri otdırısıda zoravallıq toqunışı kelib çıxqan. Bengal hükümeti 23 iyul xizmət təqsimləş tüzümünü ıslah qıladığanlığını jakarlığan bolsunmu, toqunuşda allı burun neç yüz puxranın öldürülüşü səbəblik keçikib çıxırılğan bu qarar əhmiyyətini yoqatqan. Bildirilişcə, Bengal siyasi səhnisidəki bu zor özgürüş Xitayının atılmış bir bəlbağ bir yol sodi planına təsir yetküzdüğən bolub, Bengal baş ministri Şeyh Hasina texi ötkən aydıla Xitayğı ziyarətkə berib, Xitay bilən sodi və məbləğ selişqi münasibətlik 28 türlük kilişim imzalıqan idi. Bu ziyarət gəriyan diyənə Xitay bilən Bengal hükümeti umumiyüzlük, strategilik, şiriklik münasibəti ornatqanlıqını jakarlığan idi. Hasina hükümeti dövrədə Bengal Xitay bilən zik münasibət saxlab, köp miqdardakı ul əsləhə və tərəqqiyat türlərə məbləğ selişidən mənfəətlənən. Bu türlər Xitayın atılmış bir bəlbağ bir yol təşəbbüsünün bir qismi olub, Bengalın iqtisadi tərəqqiyatı üçün mühim rol oynaydığanlığı dəva qılınğan. Amma növbətdəki siyasi məlumatçılıq və rəhbərliknin özgürüşü Bengaldakı Xitay məbləğ türlərinin gələcəyini naeniq əhvalğa düşürüb qoyğan.
Mutaxassislar yeni hükümetning bu kelishimlarni qayta baholab, ochiq oshkoralik va davlat manfaatiga uyg'unligini kafolatlantirishi kerakligini, bu ahvolning Bengalning iqtisodiy kelajagiga ham xavf-xatar, ham fursat elib keladiganligini, qandoq natija chiqadiganligi bo'lsa, vaqtliq hukumatning bu hamkorlik munosabatini qandoq bartaraf qilishiga bog'liq ekanligini bildirishmoqda. Pakistan Xitay puhralarga viza kechirim qiladiganligini e'lon qildi. Xitayning qarz tuzog'iga tushib qolib, zo'r miqdorda qarziga bog'ilgan Pakistan hukumatı Xitay puhralarga viza kechirim qiladiganligini e'lon qildi. Xitay xalq to'g'rining xabar qilishicha 1-avgust Pakistan bosh ministri Shahbaz Sharif Pakistan 14-avgustdan boshlab Xitay puhralarga viza kechirim qilish siyosatini yo'lga qo'ydi degan. Xitay tashviqot vositalarining xabar qilishicha 2024-yil 8-oygacha Xitay bilan o'zaro odatdagi pasporti bor fuqarolarga viza kechirim qilgan davlat va rayonlar bo'lsa, Osiyo davlatlaridan Arab Birlashma Xalifaligi, Gruziya, Qozog'iston, Qatar, Maldiv orollari, Tailand, Singapur, Armeniya, Yevropa davlatlaridan Albaniya, Belarusiya, Bosniya va Gersegovina, Serbiya, San Marino, Shimoliy Amerika davlatlaridan Antigua va Barbuda, Barbados, Bahama, Dominika, Grenada qatorliklar ekan. Xitay fuqarolariga bir taraflama viza kechirim qilgan davlatlar bor bo'lib, mazkur davlatlarga Xitay fuqarolari vizasiz kira oladi ekan. Bu davlatlar Osiyo va Afrika davlatlari bo'lib, Oman, Koreyaning Jeju orili, O'zbekiston, Iran, Vietnam, Malayziya, Gabon, Marokash, Mozambik, Tunis, Zambiya, Angola qatorliq davlatlar ekan. Amerika Isroiliyaga iyg'ir tipliq bombalarni yo'llashni tasdiqladi. Amerikaning Isroiliyaga 20 tonna iyg'irlikdagi MK83 tipliq bombalarni havo hujumida ishlatishga avatishni tasdiqlaganligi ilgari surilmoqda. Isroiliya taratqularining xabariga asoslanganda, bu yil iyul oyining oxirida Amerikani ziyorat qilgan Isroiliya bosh ministri Benyamin Netanyahu Amerika prezidenti Joe Bidendan Livan Hezbollah tashkiloti bilan bo'lgan jiddiylik kuchaysa, texmo iyg'ir tipliq bomba avatishni talab qilgan. Xabarda Bidenning urush aeroplanlarida ishlatilgan 20 tonnalik MK83 tipliq bombalarni avatishni qaror qilganligi ilgari surilgan. Amerika hukumatining 1 tonna iyg'irlikdagi MK84 tipliq bombalarni avatishni qabul qilgan qilmaganligi texchi noma'lum ekan. Tasdiqlanganligi bildirilgan 20 tonna iyg'irlikdagi bombalarning paraxodga qochilgandan keyin Biden hukumatı tarafından to'xtatib qilingan 1700 dona 250 ming kilogramlik MK82 tipliq bombalar bilan birlikda Isroiliyaga yetkazilishi mo'ljallanmoqda. MK82 tipliq bombalarning Isroiliyaning G'azza rayonining janubidagi Rafahga qilgan hujumiga norozilik sifatida bevosita Baydenning buyrug'i bilan to'xtatilganligi bildirilgan edi. Amerikaning 2023-yil 7-oktabrdagi hujumlardan keyin Isroiliyaga qurol avatishni cheklaganligi, ammo yaqinqi mazgildan buyon qayta avatishga boshlaganligi ma'lum bo'lmoqda. Iyg'ir tipliq qurollarning avatilishi xalq orasida qattiq talash-tortishlarga sabab bo'lmoqda. Kamala Harris'ning Amerika prezidentlik saylamida nomzod bo'ladiganligi jazmlashdi. Amerikaning muavin prezidenti Kamala Harris'ning 5-noyabr o'tkazilgan prezidentlik saylamida Demokratlar partiyasining nomzodi bo'ladiganligi jazmlashdi. Demokratlar partiyasi Markaz komiteti qurultayga qatnashgan vakillar bilan to'rda o'tkazilgan bilet tashlashning oxirgi natijasini e'lon qildi. Buningga asoslanganda 5 kun davomlashgan bilet tashlash natijasida Kamala Harris taxminan 99% ga to'g'ri keladigan 4600 ovozga erishib, Demokratlar partiyasining rasmiy nomzodi bo'lgan. Harrisning nomzodligi tamomlangan bo'lsa-mu, Chicago'da o'tkazilgan partiya qurultoyida yo'qlama qilish usuli orqali yana bir qatim saylam o'tkazildi ekan. Demokratlar partiyasi 19-avgustdan 22-avgustgacha bo'lgan kunlarda Chicago'da o'tkazilgan partiya qurultoyida prezident va muavin prezident nomzodlarini rasmiy e'lon qildi ekan. Hurmatli ko'rganlar, shuna qilib bugungi xabarlarimiz mushada oxirlashdi. Inshaalloh, ertaki programimizda ko'rishguncha omon bo'lasizlar. Assalomu alaykum va rahmatulloh.